Nizami Gəncəvi əsərlərində adları çəkilən Azərbaycan musiqi alətlərindən ibarət sərgi nümayiş olunub. Nizami Gəncəvi əsərlərində ümumbəşəri dəyərlər və mədəniyyətlər arası dialoq mövzusunda keçirilən dəyirmi masa çərçivəsində sərgilənən nadir musiqi alətləri dahi şairin Xəmsəyə daxil olan əsərlərində yad edilib. Azərbaycan Milli Konservatoriyasının professoru, sənətşünaslıq üzrə elmlər doktoru Abbasqulu Nəcəfzadə bu musiqi alətlərinin yaranma tarixindən danışıb. Nizami Gəncəvi tədqiqatçısı, Norveçli tərcüməçi Ragnhild Torrinin də qatıldığı dəyərmi masada həmçinin dahi mütəfəkkirin zəngin fəlsəfi irsi, əsərlərindəki solunan humanizm, tolerantlıq, multikulturalizm, ümumbəşəri dəyərlər müzakirə olunub.